Yaponiyada artıq 3-cü sutkadır ki, günlük yoluxma sayında antirekord yenilənir. Son 24 saatda 25.876 nəfərə COVID-19 diaqnozu qoyulub ki, bu da pandemiya başlayandan qeydə alınan ən yüksək sutkalıq yoluxma göstəricisidir. Epidemioloji vəziyyətin pisləşməsi ilə əlaqədar daha 7 prefekturada bugündən etibarən fövqəladə vəziyyət rejimi qüvvəyə minib. Bununla da ölkədə sərtləşdirilmiş tədbirlərin tətbiq olunduğu prefekturaların sayı 13-ə çatıb. Fövqəladə vəziyyət rejimi sentyabrın 12-sinə qədər davam edəcək. Avstraliyanın yeni cənubi Wales ştatında koronavirusa yoluxma halları artmaqda davam edir. Yerli icra orqanları epidemioloji vəziyyətin ağırlaşması ilə əlaqədar ştatda sərtləşdirilmiş karantin rejimini daha bir ay müddətinə uzadıb. Bundan əlavə ştatın bəzi yerlərində əlavə sanitar tədbirlər görülüb. Sidney'in 12 rayonunda açıq havada tipi maskadan istifadə edilməli, axşam saat 21-dən səhər 5-ə qədər komendant saatı tətbiq edilməlidir. Yeni Zelandiyada isə avqustun 17-sində 3 gün müddətinə tətbiq edilmiş karantin rejimi daha 5 gün uzadılıb. Bu müddət ərzində bütün müəssisələr bağlı qalacaq. İctimai tədbirlərin keçirilməsinə qadağa qoyulacaq. Məktəb və universitetlər isə distant təhsilə keçəcək. Sakinlərə evdə qalmaq, küçəyə çıxdıqda isə 2 metr sosial məsafəyə riayət etmək və tibbi maska taxmaq tövsiyə olunub. Türkiyədə də koronavirusla mübarizə çərçivəsində əlavə əks epidemioloji tədbirlər görülüb. Peyvənd edilməmiş şəxslər kinoteatr və konsert sallarına getməzdən əvvəl mütləq şəkildə koronavirus testi verməlidirlər. Sentyabrın 6-sından etibarən isə peyvənd olunmamış şagird və müəllimlər həftədə 2 dəfə test olunmalıdırlar. Xabər Əliyeva, Könül Məmmədova, Xəbərlər.